7-də Bakı şəhər sakini Şölə Yusifovanın Gənclik metro stansiyasından Koroğlu metro stansiyasına gedən zaman içərisində pul və plastik bank kartları olan əl çantası oğurlanıb. Dərhal Metropolitenin polis şöbəsinə məlumat verən zərər çəkəni şikayət əsasında əməliyyat-axtarış tədbirlərinə başlanılıb. Metro stansiyalarına quraşdırılmış mühafizə kameralarının təsvirlərinə baxış keçirilirkən, həmin saatlarda ərazidə sıxlıq olması əməliyyatçıların işini bir qədər çətinləşdirib. Buna baxmayaraq, qatara qadının arxasınca minən sərnişinli Növbət stansiyada düşərək oranı tələsik tərk etməsi polis əməkdaşlarında şübhə yaradıb. Nəhayət, əməliyyatın sonunda şübhələr özünü doğruldu və məlum olub ki, əməli törədən əvvəllər də məhkum olunmuş 29 yaşlı Yadigar Rüstəmovdur. Hadisə baş verən andan 1 ay sonra, yəni fevralın 18-i sözü gedən şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Rüstəmov yadıcar Arif oğlu Nizam metro stansiyasına daxil olarkən keçirilmiş amel yadaxdaş tədbirlər nəzdində tutulmuşdur. Vağiatı üzrə sintaq orqanlarına təhvil verilmişdir. Zərərçat saçəyinə vurulan ziyan 116 manat 4 qəpik, 2 ədəd fotoşəkil, 2 ədəd plastik bank kartı və sim nömrə. Faktla əlaqədar başlanan cinayət işi üzrə araşdırmalar davam edir. Yadigar Rüstəmovun əməlinə zərər çəkən vətəndaşlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi ilə əlaqə saxlamaları xahiş olunur.